Salam əziz şagirdlər, hörmətli Binokul kanalının izləyiciləri. Bildiyimiz ki, bu gün, yəni 18 oktyabr 2020-ci il tarixində nömrə 1 tədris mərkəzi yeni qaydalar əsasında qəbulun birinci mərhələsi sınaq imtihanı keçirmişdir. İndi sizə həmin sual kitabçasında olan 9-10-cu siniflər üçün riyaziyyatdan tapşırıqların izahını təqdim edəcəm. Riyaziyyatdan birinci sual, sıralamada 31 nömrəli test tapşırığının izahını verək. EBOB 24-30, EBOB 24-30, vurulsun, EKOB 24-30. Nəzərdən bilirsiniz ki, belə bir düstur var. EKOB AB vurulsun, EBOB AB bərabər A vurulsun B. Burada da A ve B, biri 24'dür, diğeri 30. 3'ü 24'e vursaq 72, 0 diğeri 720. Yani bu test tapışını eləyende artık onları sadə vuruqlara ayırıb, ekobunu, ebobunu tapıb sonra vurmağa ihtiyac yoxdur. Düstur bilən şagir çox asanlıqla həll edilir. 20 ədədi neçə faiz artırsaq 25 alınar. 20 ədədini neçə faiz artırsaq 25 alınar. 100 ilə 20 ixtisar gedər 20-yə. Burada 5, burada 1 qalar. 5-də 1x bərabər 25-dən də 20 çıxanda bərabər 5. Buradan x bərabərdir 25 faiz olar. Yəni doğru cavab B variantı. 33 nömrəli test tapşırığına baxaq. Qonşu bucaqların tənbələnlər arasındakı bucağın 40% neçə dərəcəli bucaq olar? Alfabetdə biz qonşu bucaqlar kimi adlandırsaq, bunun tənbələnləri çəkdik. Bilməlisiniz ki, nəzəri sizdən qonşu bucaqların tənbələnlər arasındakı bucaq 90 dərəcədir, yəni düz bucaqdır. Onun da 40%-ni soruşur. 90'ın 40%'ını tapmalıyıq deməli. Sıfırlar gedər, 4'ü 9'a vururuq, 36 dərəcə olar ki, doğru cavab Y variantı. 34 nömrəli test tapışına baxaq. Surətdə yazılıb EBOB 100-120. Məxrəcdə də EKOB 100-120. Deməli, biz bu ədədləri sadə vuruqlara ayırıb, EBOB-unu və EKOB-unu tapıb, yerinə yazıb, bölmə əməlini aparmalıyıq. Digər tərəfdən 6-cı sinif kitabında EBOB və EKOB-un tapılması bəzi ədədlər üçün səmərəli qaydası verilib. Necə idi? 100 və 120-ni ortaq vuruğu 10'dur. Yəni ortaq vuruqların hasilini EBOB və ya EKOB xaricinə çıxartmaq olar. 10 ilə 12 qalar. Burada da onu çıxardırıq. EKOB 10 ilə 12 bərabərdir. Burada yəni onlar ixtisar gəlir. Yenə görürük ki 10 və 12-dən ortaq ikini çıxarmaq. Yəni 20-ni bir dəfəlik çıxartmaq olardı. Fikrimə gəlmədi. İndi təzədən mən ikini çıxardıram. Bu 5 ilə 6 qalar. Burada isə 2 EKOB 5 ilə 6. Mən ikilər yenə ixtisar getdi. 5 ilə 6 iki ardıcıl ədəd həmişə qarşılıqlı sadə olur. Onda EBOB-u 1-ə, EKOB-u isə hasilinə bərabər olur. Cavab deməli 30-da 1, yəni doğru cavab C variantı. 35 nömrəli test tapşırığı 20% 12 olan ədədin 40%-ni soruşur. Əvvəlcə düşünək ki, 20% 12 olan ədəd necə tapılır? Faizinə görə tapmaq üçün ədədi 100-ə vurub faiz göstərəndə bölməliyik. Ona görə 20% 12 olan ədədi tapmaq üçün 12-ni vururuq 100-ə, bölürük 20%-ə. Sonra davamı 40%-ni tapmalıyıq bu ədədin.
%40 mel vurmalıyıq. Bir dəfəlik eləyəndə ixtisarları daha rahat aparmaq olur. Bak, 100 ilə 100 getdi, 20 ilə 40. Burada 2 kaldı, 2 ilə 12 vuranda 24. Çox rahatlıqla deməli cavabını belə yazdıq da. 36. 10 gram su ilə 30 gram duzun qarışığından alınan məhlulun faiz tərkibini tapın deyir. 30 gram su, üzr istəyirəm, 10 gram su, 30 gram duz. Onda məhlul qarışımı olacaq 40 gram. Faiz tərkibini tapanda duzun miqdarının bütün məhlulda nə qədər olduğunu, yəni faiz nisbətini tapmaq lazım. 30'u bölürük 40'a, yəni duzun miqdarını, bütün məlum miqdarını vurub 100%'a vurmalıyıq. Deməli, 40 ilə 100, 20'ye ixtisar gedər, burada 2 də 5 olar. Bu da 150, 150'ni 2'ye böləndə 75, demək 75%'lı məlul alınar. 37 nömrəli test tapışına baxaq. Bucağa qonşu olan iki bucağın cəmi 300 dərəcə olarsa bu bucağı tapın. Deməli, bucaq deyək ki, arpa bucağıdır. Ona qonşu olan bucaqlar bunlardır. Göründü ki, bu arpa bucağına qonşu bucaqlar qarşılıqlı bucaqlardır. Qarşı bucaqlar bir-birinə bərabər olur. Cəmi 300 isə deməli, hər biri 150 dərəcədir. Onda arpana 150 dərəcə bucaq qonşu olduğundan arpa bucağının dərəcə ölçüsü 180 dərəcə çıxılsın, 150 dərəcə, yəni 30 dərəcə olacaq ki, doğru cavab Y variantı. 38 nömrəli testə baxaq. Düz xətt üzərində olan 11 nöqtənin əmələ gətirdiyi şüaların sayı, parçaların sayı neçə faizidir? Düz xətt üzərində N dənə nöqtə götürülübsə, şüaların sayı 2N-lə tapılır. Onda 2 vurursun 11, bərabər 22 şüa olur. Parçaların sayı isə n vurulsun, n minus 1 bölünsün 2 düzlə hesablanır. N də 11 olduğundan 55 parça. Və bizdən soruşdur ki, şüaların sayı, parçaların sayı neçə faizidir? 22-ni bölürük 55-ə, vururuq 100%. 22 ilə 55 11-ə ixtisar gedər. 5 ilə də 100 5-ə ixtisar, burada 20 qalar. Bərabərdir 40% olar cavab variant C. 39 nömrəli test tapışına baxaq. A bərabərdir 2 üstü 4 5 üstü 9 və 13 üstü 7. Ədədinin natural bölənlərin sayının tapılması tələb olunur ki, o da düzdür, natural bölənlərin sayının tapılması n üstə gəl 1, m üstə gəl 1, p üstə gəl 1, nöqtələr. Burada n, m, p müxtəlif sadə vuruqların sayıdır. 2-dən 4 dənədir, 4 üstə gəl 1 yazırıq. 5-dən 9-dur, 9 üstə gəl 1, 13-dən də 7 dənədir. Demək, bunlar sadə vuruqların özləri yox, saylarıdır, N, M, P. Diqqətlə, birincisi vurğulayıram ki, çünki şagirdlərimiz bunu səhv edirlər bəzən, sadə vuruğun özünü yazırlar. 5-i 10-a 50, 50-ni də 8-ə vuranda 400. 400 bölənə, natural bölənəsən 400 Y variantı. 40 nömrəli test tapışına baxaq. 3 bölünsün, 5 vurulsun, 8, üstə gəl. 7 bölünsün, 8 vurulsun, 15, üstə gəl. 2 bölünsün, 15 vurulsun, 7. Üstə gəl, 3 bölünsün, 15, burada 5 vurulsun, 8, 8 vurulsun, 15,
15 vurursun, 17 mi? 7 yazdın. Sonra burada 17 vurursun, 20 üste gel. 7 bölsün, 20 vurursun, 27. Şimdi ben böyle yazılıq kayda belədim. 5'te 1 çıxılsın, 8'de 1 şeklinde yazdıq. 3 bölünsün, 5 vurursun, 8. Bunu ortak məxrəcə getirende 40'da 1 alınacak. Üzr istəyirəm, 40'da 3 alınacak. Çünkü bu 40'da 3'dür. Da. Şimdi bu toplananı 8'de 1 çıxılsın, 15'de 1. Şimdi 15'de 1 çıxılsın, 17'de 1. 17'de 1 çıxılsın, 20'de 1 ve 20'de 1 çıxılsın, 27'de 1. Bu da fikir verirseniz 8'de 1'ler, 15'de 1'ler, 17'de 1'ler. Yani hamısı getdi, kaldı burada. 5'te 1 çıxılsın, 27'de 1. Bunu da ortak məxrəcə getirik. 5 vurulsun, 27. Kim yazacak önce? Çünkü bunlar karşılıklı sadə ədədlərdir. Ekobu, yani ortak məxrəci onların havasına beraberdir. 27 çıxılsın, 5. 135'te 22 alınır ki doğru cevap A variantı. Növbəti test tapşırığı 41. 28 ədədin 7'de 3 hissəsi. 28 ədədin 7'de 3 hissəsini tapmış. 7'de 3'e vururuq. 28 ixtisarımızda 4, 4'ü 3'e vururuq. 12. Yəni doğru cevap D variantı. 42. B A, Y. Bu açıq bucaqda 12 dənə daxili şüası çəkilib. D və C. Bura 40 dərəcə verilib. Sonra deyir ki, A, D, B, A, C-nin tənbölədir. Yəni bu bucaq, bu bucağa bərabər. Açıq bucaq, yəni B, A, C bucağı 180 olduğundan, bura 40-sa, B, A, C 140-dır. Və A, D de tənbələn olduğundan, 70, 70 olacak. Bizden de soruştu. D, A, Y. D, A, Y de 70 üstü gel 40. Yani 110 derece olarak doğru cevap B variantı. 43 nömrəli testə baxaq. K nöqtəsi AB parçasının bura A, bura B, bura K. AB bölünsün, AK bölünsün, KB 4 bölünsün, 9. Burada 4 kağıtsa, burada 9 kağıt. Ama bizden neyi soruşur? AB bölünsün, KB'ni. AB bölünsün, KB. AB 4, 9, 13'tü. KB de 9. 13 bölünsün, 9. Yani Y variantı. 44 nömrəli testə baxaq. A ve B natural ədədlər. C bu ədədlərin ortak olmayan sadə vuruqların hasilidir. AB bölünsün C 324 olası EBOB AB'ni tapın. Yəni nəzəri hissədən EBOB AB bərabər kök altında AB bölünsün C düstünü bilməlisiniz. AB bölünsün C bize verilib 324. 324 de 18'in kvadratı olduğundan 18'e beraberdir. 45 nömrəli test. Bir nöqtədən çıxan 10 şüanın əmələ gətirdiyi bucaqların sayı. Bucaqların sayı da parçaların sayının tapılması düsturu kimidir. Bayaq biz parçaların sayını tapmışdıq. N-in yerine 10 yazırıq. Onu da evet, 45. 45 nömrəli test tapşırığının cevabı elə 45 olur. 49. Ha, üzr istəyirəm. 45, 46. Arzuda belə getmək istedim ama 45 buradaymış. 20 ədədi 25 ədədindən neçə faiz azdır?
20 ededi 100 faiz, 25 ededi x faiz. Buradan da x beraberdir 25 bölünsün 100 bölünsün 20. İhtisar gelir 5 kadar 125 faiz. Demek 125 faizden çıkarak 100 faizi beraber 25 faiz olur. Demek 20 ededi 25 ededinden 25 faiz azdır. 47. A ve B ededen hasili 24.000, ortak olmayan sade vektörlerin hasili 60 olursa ekvop AB'ni tapın. Yine 44 nömrəli tapşırıqda olduğu kimi burada da düzdür var. Naturallar bölməsində ekvop AB beraber kök altında ABC hasili. O da beraber AB bizə verilib 24.000. C'de verilib, yani ortak olmayan sadıqdan 60. 24'ü 6'ya vursaq biz 144 edelim. 4 tane 0'ı da 10 üstü 4 kim yazmaq olar. 144 12'nin kvadratıdır. 10 üstü 4 de 100'ün. Yani 10.100'ün kvadratı. Cevap 1200 olacaq. 48 nömrəli test tapışına baxaq. Uyğunluğu müəyyən edin deyir. 300 gram 40% duz məhlulu üçün uyğunluğu müəyyən edək. Əvvəlcə baxaq görə 300 gram 40%-li məhlulda neçə gram duz var? Burada 100 ilə 300 ixtisar gedər 3, çünki də 40-a vuranda 120 gram. Deməli 120 gram duz var bu məhlulun tərkibində. Birinci, 100 gram su əlavə edilərsə, 100 gram su əlavə eləyərsə bu 300 gram məhlul olacaq 400 gram. Amma duz qalıb yenə 120-dir. Baxaq görək neçə faizi məhlul alınar. 400-nə 100-ü ixtisar burada 4 qalar, 120-nin də 4-ü 30 faizli məhlul alınar ki, doğru cavab 1-ə B. İkinci, 100 gram duz əlavə olunarsa yenə məhlul 400 olacaq. 220 olacaq onda duz. Yani yenə 100 ilə 404 o da 55 faiz olacaq. Deməli 2-də 55 faiz hansı variantdır? A variantı. Bir də 220 gram olur ki duz, deyildi, düz gəlir. Üçüncü, 20 gram su və 80 gram duz. Yenə 100 gram məhlul artmış olur, 400-dür. Amma duz 80 gram, əvvəl 120 idi, 80 idi, 200 gram oldu. Sonra 100 faiz, bu da 50 faiz olacaq deməli, yenə alınan məhlul. 50 faiz C-də, bir də 200 gram duz olar Y. 1 B, 2 A, D, 3 C, Y. 49. Birinci boru boş hovuzu 4 saata, onda 1 saata 4-dən birini. İkinci boru 6 saata, onda 1 saat 6'da 1. Bu ikisi doldurduğu için ortasına üstte gel yazdım arada. Üçüncü boru ise dolu hovuzu 12 saati boşaldırsa çıkılsın 12'de 1. X saata dolar. Ne? Tamamı olsaydı 1 yazardı. Burada 3'te 1'i deyilir. Buradan da ortak məxricimiz 12, 3, 2, 1. Deməli, 12-də 4, x bərabərdir, 3-də 1, yəni x bərabərdir 1. Yəni, doğru cavab 1 saata dolar. 50 nömrəli test. Məxrici 2001 üzə olan düzgün kəsir, neçəsi sonlu onlu kəsir çevirir. Bunun qaydası belə idi. Və rəhmin ədədi sadə vuruqları ayırıq. 2, 1, 0, 5, 1050, yeni 2'ye bölünür, 5, 2, 525, 5'e bölünecek, 1, 0, 505, ya burada 3'e bölünür, 3'e bölünürdü.
3'e bölünürse 5'te 3, 1'de B, 12'de 3, 22'de 7, 175. Şimdi daha 3'e bölünür mü? Hı. 175 demeli. 5'e bölende 35, yani 5'e bölünür 7, 7 demeli. 1. 2001 yüzü bir sade vurgulara ayırdık. Gayda böyleydi ki size sual verilirse mesela aşağıdaki kesirlerden hangisinin sonlu onlu kesirini göstermek olar? Sualın cevabı belədir. Deməli, məxrəci sadə vuruqları ayırırsınız. Məxrəcin sadə vuruqları yalnız 2 ve 5'ten ibarətdirsə, onu sonlu onlu kesirini göstermek olar. Yox, eğer 2 ve 5'ten başka farklı 3, 7, 11 varsa olmaz. Ona göre de həmin qaydanı esas alarak burada yalnız 2'leri ve 5'leri birbirine vururuq. Bu da eləyər 425, 100. Ama ve kaydadır yine bir vahid çıxırıq alınan cevabdan 99. Demek 99 dənə düzgün kəsirdən sonlu onlu kəsir şeklinde göstermek mümkün olanı var. İndi baxaq biz 51 nömrəli test tapşırığına. Hesablama tipli test tapşırığıdır. 0,8 tam minde 4 0 tam %21 bölünsün 0 tam minde 3 ve kesin esas xassiyyəsini tətbiq edəcəyik. Bu misal eləyəndə birinci kesin sürət ve məxrəcini minə vursaq 4'te 800. İkinci sürət minə vursaq 3'de 210. İkinci, üçüncü sürət minə ona vursaq 1'de 5. 800-200 fikir ne kadar rahat misala çevirdi. Yani 275 olacak bu test tapşırığının cevabı. 52. Nömrəli test tapşırığında deməli sual belə ki, məxrəci 100 olan düzgün kəsirlərdən neçəsi ixtisar olunmayandır? Bunun da düz türü var. A üstü N, B üstü M, C üstü K, 1 çıxsın A'da 1, çıxsın B'de 1, 1 çıxsın C'de 1. A, B, C müxtəlif sadə vuruqlardır. Deməli, əvvəlcə biz 100'ü sadə vuruqlara ayırmalıyıq. 2, 52, 25, 5, 5, 5, 1. 2 vuruq oldu, 2 müxtəlif sadə vuruq olduğundan mötərizlərin sayı 2 dənə olacaq. Yəni 2'nin kvadratı, çünki 2 dənədir, 5'dəndir, 2 dənədir. 1 çıxılsın 2'də 1. 1 çıxılsın 5'de 1. O da bərabərdir. Vurulsun 25, vurulsun 2'de 1, vurulsun 5'de 4. 4 ile 2 sarıldı, 2 kaldı. 2 ile 25'e 50. 50 ile de 5, 10. Deməli olacaq cevap 40 bu test tapşırığımızın. 53 nömrəli testə baxaq. 4 ədədi 5 ədədin neçə faizini təşkil edir? 4'ü 5'e bölüb 100% vururuq. 100 ile 5'i ixtisarımda 20, 20, 4'ü 20'ye vuran da 80% deməli. 4, 5'in 80%. 54. 2500 ədədinin mürəkkəb bölənlərin sayı, natural bölən sayının neçə faizini təşkil edir? Əvvəl 2500'ü sadə vuruqlara ayırıq. 2'ye bölünür. 1250 olar. Yine 2'ye bölünür. 12'de 2, 6 defa olacak. 625.
2'ye bölünmez daha, 3'e de bölünmeyince bölünecek 5'e, 6'da 5, 1'de 12'de 2'de 25'te 5'te 25, 5, 25, 5, 5, 5, sade boklara ayırdık. Natural böleler sahip düsturunu bayağı yazmış, onu tekrar elemirem. Ve en üstte gel 1 idi, burada 2'den 2 tane var. Ve 4'ten de, 5'ten de 4 tane var. Demek 3 vurursun 5, 15 demeli. 2515 tane natural böleni var. Ama sual böyle koyulup ki mürekkep bölenlerin sayı natural bölenlerin sayı neçe faizidir? Mesela bunların neçesi mürekkepti, diğer orada sade olmalıdır. Fikirlerin 2, 5 sade bölenlerdir. Yani 2 tane sade böleni var. Aynı zamanda bu natural bölenler içerisinde biri de 1'dir. Bir ne sadedir ne mürekkep. Yani mürekkep sayılmır. Onda 15 tane natural bölen 2500 adedinin 12 tane mürekkep böleni var. Bizde de mürekkep bölenler, natural bölenlerin neçe faizi olduğunu tapılması soruşulur. 12 ile 15'i ihsar 3'e, burada 5, burada 4 kalır. 5 ile de 100 ihsar 20, o da beraberdir 80 faiz olacak bu test hapşırımızın cevabı. Ve 55 sonuncu test hapşırığı. Uygun tarafları paralel olan bıçakların biri 80 derece olarsa diğerini tapın. Uygun tarafları paralel olan bıçaklar ya beraberdir ya da cemi 180 derece olur. Demek biri 80 ise diğeri de 80 olur. Biri 80 sonra diğeri 100 olmalı. Demek 80 derece ve 100 derece. Bununla demeli bütün önceki sınavda bütün test sınavı izahını təqdim etmiş oldum. Bir okulda kalın, abone olmağı ve rəy bildirmenizi unutmayın. Özünüzə yaxşı bakın. Sağ olun, teşekkür ederim. İzlediğiniz için.